Qənimət bəy, çox təəssüf ki, müşahidələriniz tamamilə doğrudur. Biz görürük ki, Ermənistan ardıcıl şəkildə Rusiyadan aralanır. Baxın, son aylarda keçirilmiş MDB dövlət başçıları samitini Paşinyan boykot etdi. 23 noyabrda kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının samiti keçiriləcək, onu da boykot etdi. Təhlükəsizlik şurası katiblərinin iclası olduğu, onu da boykot etdi. Və demək olar ki, son aylarda Ermənistan ardıcıl şəkildə kollektiv təhlükəsizlik müqaviləsindən və MDB-dən aralanır. Yəni, artıq qərb mətbuatı bu barədə açıq yazıb ki, Paşinyan öz tərəfdarları qarşısına çıxış eləyəndə deyib ki, bizim siyasi kursumuz bəllidir, amma biz sərt addımlar atmadan bu siyasi kursu həyata keçirəcəyik. Alternativ təhlükəsizlik müstəvisinə keçir Ermənistan. Yəni, ardıcıl olaraq Ermənistan qərbə inteqrasiya xətt aparır və ilkin nəticələr də var. İlk nəticə Ermənistan ərazisinə Avropa Birliyinin siyasi müşahidəçilərinin yerləşib Azərbaycanla sərhəddə möhkəmlənməsidir. Və Avropa Birliyi faktiki bu addımdan Ermənistanın təhlükəsizliyini özlərinə götürüb. Növbəti nəticə ondan ibarətdir ki, artıq Avropa Birliyi də, ABŞ da Ermənistanın ərazi bütövlüyünə çox ciddi dəstək verəcəklərini bəyan edirlər. Və bunu açıq ifadə edirlər ki, Ermənistanın ərazi bütövlüyünə ciddi dəstəklərini ifadə edəcəklər. Və artıq Avropa Birliyi Ermənistanla deməli, vizaların sərbəstləşdirilməsi, vizasız gediş-gəliş mərhələsinə keçir. Bir müddətdən sonra yəqin ki, Ermənistan da Gürcüstanın yolu ilə gedəcək. Yeri gəlmişkən, bütün coğrafiyamız üçün çox mühüm hadisə baş verdi bu günlərdə. Azərbaycan xalqı bu barədə danışmalıdır, bu mövzu müzakirə olunmalıdır. Bəli, bizim qonşu Gürcüstan artıq Avropa Birliyinə namizəd dövlət oldu. Yəni, bir müddətdən sonra artıq Gürcüstan da Avropa Birliyi olacaq. Azərbaycanın qərb sərhədləri Avropa Birliyi olacaq. Ermənistan da həmin yolu gedir. Və erməni əhalisi üçün artıq o imkanları yaradırlar ki, Avropa Birliyinə vizasız gediş-gəliş olsun. Azərbaycanlılar istəməzmi bunu? Azərbaycan xalqı uzun illərdir bunun həsrətində deyilmi ki, Avropa Birliyi ilə bizim də vizasız gediş-gəlişimiz olsun, gənclərimiz gedib orada oxuya bilsin, sahibkarlarımız gedib orada bizneslə məşğul olsun, Azərbaycan mallarını Avropa bazarlarına çıxarsınlar, insanlar müalicə olunmaq üçün getsin, gəzmək üçün getsin, gəlsinlər, rahat olsun. Ermənistan artıq buna nail olmaqdadır. Ermənistana da, Gürcüstana da çox böyük milyardlarla Avropa Birliyinin həm yardımı, həm kreditləri və sərmayəsi gəlir. Yəni, bu proses gedir. Artıq Ermənistan tərəfindən Rusiyadan aralanma və qərblə yaxınlaşma siyasəti artıq konkret məzmun kəsb eləməyə başlayıb. Yəni, sadəcə ritorika məsələsi deyil bu. Bir müddətdən sonra biz artıq görəcəyik ki, Ermənistan kollektiv təhlükəsizlik müqaviləsindən də çıxacaq. Ermənistandakı hərbi bazanın, Rusiya hərbi bazasının Ermənistandan çıxarılmasına da nail olacaq. Sizin dediyiniz kimi tamamilə əks proses Azərbaycanda gedir. Vaxt vardır ki, Cənubi Qafqazda kifayət qədər qərblə yaxşı münasibətləri olan Azərbaycan, yadına salım mən bizim hörmətli izləyicilərimizin ki, uzun müddət bu ailə hakimiyyəti, ata-oğul hakimiyyəti Azərbaycan xalqına onu təbliğ edirdilər ki, biz qərblə, böyük dövlətlərlə neft kontraktları imzalamışıq. Və onların köməyi ilə, onlar artıq bizim tərəfdaşdır, onlar bizim artıq şəriklərimizdir, onların köməyi ilə biz Qarabağ problemini həll eləyəcəyik. Baxın, görün, haradan hara gəlmişik indi biz. İndi Azərbaycan hakimiyyəti xalqa təlqin edir ki, bütün dünya erməni pərəstdir. Hamı Ermənistanın dostudur, hamı bizə qarşı qərəzlidir. Biz sığınmalıyıq Rusiyanın yanına. Hansı Rusiyanın uzun illər ərzində Ermənistanı silahlandırmış Rusiyanın? Ermənistana Xocalı soyqırımını törətməkdə kömək etmiş Rusiyanın. Azərbaycan rayonlarının işğal edilməsinə Ermənistana kömək etmiş Rusiyanın. Ermənistana təmənnasız şəkildə milyardlarla dollarlıq silah vermiş Rusiyanın. İndi biz gedib yanında durmalıyıq. Və bütün qərbi də elan eləməliyik ki, onların hamısı deməli erməni pərəstdirlər. Yaxşı, tutaq ki, bunu Fransaya münasibətdə etdiniz. Burada müəyyən bir obyektiv səbəb vardı. İctimai rəyədə bunu xeyli dərəcədə qəbul etdirdiniz. Bəli, mən onu qəbul edirəm ki, avtoritar rejimlərdə harada ki, azad mətbuat yoxdur,
müxalifətin fəaliyyəti belə deyə çərçivə altındadır, baskı altındadır. Belə ölkələrdə avtoritar rejimlərin ictimai rəyi manipulyasiya imkanı olur. Biz bunu Rusiyada da görürük, Belarusda da görürük, başqa avtoritar rejimlərdə də görürük. Azərbaycan hakimiyyəti də bir tərəfli qaydada bu negativi yaradıb, özünün anti-qərb ritorikasına bir müddət haqq qazandırdı ki, bəs bunu Fransiya görə eləyir. Amma indi artıq həmin o anti-qərb ritorikası bütün Avropanı əhatə edir. Əmbən Almaniyanı qoşdular bu prosesə. Almaniyadan anti-Azərbaycan düzəltməyə çalışırlar. Almaniyanı ermənipərəst çıxarmağa çalışırlar. Hansı Almaniyanı? 2015-ci ildə hələ dünyada heç kim deməmişdi ki, Qarabağ özü də işğal altındadır. Hamı deyirdi ki, Qarabağın ətrafındakı rayonlar işğal altındadır. Qarabağda sülh yolu ilə həll eləmək lazımdır. Amma 2015-ci ildə həmin Almaniyanın Bundestagı xüsusi qətnamə çıxarıb, nə dedi? Dedi, Dağlıq Qarabağ, keçmiş Dağlıq Qarabağ, ətraf rayonlar Ermənistan tərəfindən işğal olunub. Sonra nə dedi? Dedi, Ermənistandan didərgin salınmış 250 min nəfər Azərbaycanlı da Ermənistana qaytarılmalıdır. Bunu demiş bir ölkəni indi Azərbaycan hakimiyyəti öz maraqlarına görə az qalıb ermənipərəst çıxarmağa. Yaxşı, Böyük Britaniya, bizim ən böyük ticarət partnyorumuz. Biz neft kontraktlarında operator mövqeyini kimə vermişik? BP-yə. Azərbaycana ən böyük sərmayəni kim yatırdırıb? BP, Böyük Britaniya. İkinci Qarabağ savaşında Azərbaycan əleyhinə olan qətnamənin qarşısını kim alıb? Təhlükəsizlik Şurasında Böyük Britaniya. Amma indi Böyük Britaniya da eyni şey deyir. İndi nə deyəcəksiniz? Böyük Britaniyanı da çıxardacaqsınız anti-Azərbaycan ermənipərəst. Almaniyada ən çox Azərbaycanlı yaşayır, türklər yaşayır. Ermənilərin ən az yaşadığı ölkədir, ən az təsir olunan ölkədir. Sən necə öz maraqlarına görə Almaniya kimi, Böyük Britaniya kimi ölkələri ermənipərəst çıxaracaqsan? Nə var, nə var? Avropa Birliyindən demokratiya tələbləri var. Baxın, çox açıq ifadə edirəm. Bütün bu oyunların hamısı bir məqsədlə həyata keçirilir. Avropa Birliyi istəyir ki, Cənubi Qafqaz bütöv şəkildə demokratikləşsin. Avropa Birliyinə inteqrasiya prosesi getsin. Avropa Birliyi də bizim hamımıza, Azərbaycana, Ermənistana, Gürcüstana kömək etsin ki, bizim həyat səviyyəmiz yüksəlsin, demokratiyamız təkmilləşsin, normal dövlətlərə çevrilək, region çiçəklənsin, daha sülh olsun, müharibə olmasın. Bunu istəyirlər bizdən. Azərbaycanın xeyrinə deyilmi? Əlbəttə xeyrinədir. Bəs kimin əleyhinədir? Hakimiyyəti zəbt edən zümrənin bir dəstə adam hakimiyyəti zəbt edib və onu heç kimə vermək istəmir. Azərbaycan xalqına qaytarmaq istəmir. Baxın, bütün bu prosesin arxasında məhz budur. Ona görə də indi bizi kimə müttəfiq edirlər? Rusiyaya. Rusiya bugün bütün dünya tərəfindən təcrid edilmiş ölkədir. 5-10 il bundan qabaq bizimlə birlikdə elə Rusiyanın özü də Şimali Koreyaya gülürdü. Elə deyil, Şimali Koreyaya. İndi Rusiyanın ən yaxın müttəfiqi kimdir? Bizdən öndə bircə Belarusla Şimali Koreya var. Belarus, Şimali Koreya ardınca artıq biz gəlirik. Görün, Azərbaycan hara gedir? Bəli, tamamilə düz deyirsiniz. Geopolitik yer dəyişmə baş verir. Uzun illər Ermənistan regionda Rusiyanın forpostu olub. Amma Ermənistan bundan qazanıb, nə qədər mümkündürsə qazanıb. Axıra da Ermənistan da uduzdu. Bu siyasət heç Ermənistanı da xoşbəxt eləmədi. Və onu başa düşdükləri üçün indi qərbə üst tutublar. Amma Ermənistan heç olmasa Rusiyanın vasitəli olmaqdan nələrsə qazanıb. Nələr qazanıb, mən sayım. İqtisadiyyatını uzun müddət o blokadanın sərt dövründə Rusiyanın hesabına qoruyub, saxlayıb. Azərbaycana qarşı demək olar ki, heç bir pul xərcləmədən silahlanıb. 10 illər ərzində milyardlarla dollarlıq qarşılıqsız Rusiya silahı alıb. 30 ilə yaxın dövrdə Azərbaycan torpaqlarını Rusiyanın köməyi ilə işğalda saxlayıb. Amma bu qədər. Rusiyanın verə biləcəyi bu qədərdir. Sonda nə oldu? Sonda artıq biz torpaqlarımızı qaytardıq. Ermənistan başa düşdü ki, Rusiya artıq o gücdə, o qüdrətdə deyil. Və artıq Ermənistanın Rusiya ilə birlikdə heç bir xoşbəxt gələcəyi yoxdur. Artıq əlini yelləyib Rusiyadan aralandı. İndi isə Rusiya daha da zəifləmiş, dünya tərəfindən təcrid edilmiş vəziyyətdə biz onu özümüzə müttəfiq götürürük. Deməli, Rusiya daha qüdrətli olanda, daha zəngin olanda, sözü yaxşı keçəndə dünyada Ermənistanın müttəfiqi. Artıq hamı tərəfindən tərk ediləndə,
blokadiye alınanda, təcrid olunanda, iqtisadi tənəzzül yaşayanda biz ona sahib çıxırıq. Budur mu uzaq görən xarici siyasət? Budur mu o təriflənən yaltaqlar ordusunun təriflədiyi uğurlu xarici siyasət? Bizi hansı siyahıya aparıb salırlar? Siz baxın görün Rusiyanın ətrafında bir xalq tərəfindən seçilmiş hökumət var. Rusiyanın ətrafında kimlərdir? Ancaq öz rejimini qorumaqdan ötürü xalqına zülm eləyən avtoritar rejimlər, diktatura rejimləri. Biz Azərbaycan xalqı necə razı ola bilərik ki, bizim də yerimiz ora olsun? Biz başa düşmürük ki, bu bizə nələr gətirib çıxarda bilər? Və nəhayət, deməli, Azərbaycan hakimiyyəti özünün bu anti-qərb siyasətinə haqq qazandırmaqdan ötürü, deməli, tapır qərb ölkələrinin Azərbaycanın maraqlarına uyğun olmayan hansısa addımlarını onları şişirdir və Azərbaycan xalqında özünü belə güya vətənpərvər kimi təqdim eləyib, anti-qərb ovqatı yaradır və müəyyən qədər də yaratmağa nail olublar. Əziz həmvətənlər, onu sizə izah etmək istəyirəm ki, bunların hamısı şişirdilmiş, məqsədli manipulyasiyalardır. Nə oldu? O, Fransanın verdiyi bastionlardan ötürü adı biraz belə gürültülü səslənir. Bilirsiniz nədir bu? Bu, deməli, rezin təkərli, hərbi, demək, zirehli transportiyordur. Keçmiş Sovetin o BTR-i qədər də bir silah deyil. Bilirsiniz ondan Türkiyədə nə qədər var, onun analoglarından 20 mindən artıq. Elə Azərbaycanın özündə də mindən artıq ona bənzər bizim deməli zirehli maşınlarımız var. O belə bir xüsusi bir qüvvə deyil. Amma necə olur ki, soruşmaq lazımdır. Mən sizin əvəzinizdən soruşuram bu hökumətdən. Necə olur ki, Ermənistana demək ki, ən müasir tankları, təyyarələri, raketləri verəndə Rusiya səsiniz çıxmırdı. Ermənistana Su-30 SM kimi müasir təyyara verib Rusiya. Səsiniz çıxmayıb. Hətta İskəndər raketlərini başımıza atıblar. Sonra da qınıyıblar ki, Paşinyan qorxaqlıq eləyib. Yaxşı atmayıb, çox atmayıb Azərbaycana həmin silahlardan. Səsiniz çıxmayıb. İndi deməli nə olub? Fransa bastion verib. Təbii ki, səhv eləyib. Təbii ki, biz də pisləyirik. Amma buna görə sən Azərbaycan xalqını anti-qərb koalisiyasına aparıb ata bilmərsən axı. Bəli, həmin o bastionu da, həmin o radarları da zərərsizləşdirməyən çox asan yolu var. Necə zərərsizləşdirəcəksən? Sülh sazişi imzalayacaqsan, sən də gedəcəksən Avropa Birliyinə doğru, sən də alacaqsan ən müasir silahları və artıq bizim silahlarımız bir-birinə tuşlanmayacaq. Bu qədər. Yoxsa ki, biz Rusiyanın yanında olacağıqsa, bunu bilmək lazımdır. Bəli, dünya da bizə qarşı olacaq. Çünki bugün dünya bölünüb faktiki iki yerə. Bir tərəfdə işğalçı Rusiya, yanında da deməli despotik rejimlər, diktatura rejimləri, bir neçə ölkədən ibarətdir, bir neçəsinin adını çəkdim, hamısını sadalamayım. O bir tərəfdə isə 120-140 arası demokratik, yarım demokratik ölkələrdir. Onlar hamısı Rusiyaya qarşıdırlar. İndi Azərbaycan əgər həmin bu işğalçı, bütün dünyada avtoritarizmin əsas gücü, himayədarı, qəyyumu kimi tanınan rejimi seçəcəksə, o dünya hamısı bizə qarşı olacaq. Bunu bilmək lazımdır. Bəli, bizə qarşı qərəzli olacaqlar. Bəli, bizim maraqlarımızı tapdayacaqlar. Çünki bizi dünyada Rusiyanın vasalı kimi görəcəklər, peyki kimi görəcəklər, tərəfdarı kimi görəcəklər. Buna biz Azərbaycan hakimiyyətinə bu siyasəti həyata keçirməyə imkan verməməliyik, etiraz eləməliyik. Necə yəni? Azərbaycan xalqı girov götürülməyib ki, 10 milyonluq insandan söhbət gedir. 100 il bundan əvvəldən Azərbaycan xalq cümhuriyyətinin qurucuları bizim yerimizi müəyyənləşdiriblər ki, bizim yerimiz müasir, demokratik xalqların birliyi olan Avropa olmalıdır. İndi biz gəlib, aradan 105 il keçəndən sonra, biz gəlib indi avtoritar rejimlərin 5-7 dövlətdən ibarət olan o məhdud, təcrid olunmuş, xalqlarını bədbəxt eləmiş, zülmə məhkum eləmiş klubuna qoşulmalıyıq. Ona görə də hesab edirəm ki, elə Ermənistanın öz təcrübəsi göstərir ki, Rusiyanın himayəsinə sığınmaq səhv siyasətdir. Necə deyərlər, o gözü çıxan qardaşından öyrənmək lazımdır, gözü çıxan qonşundan öyrənmək lazımdır. Rusiyanın himayəsində olmaq yaxşı olsaydı elə Ermənistan qalardı. Rusiyanın himayəsində, olmaq heç kimi bugünə qədər xoşbəxt etməyib. Ona görə də hesab edirəm ki, bu səhv siyasət Azərbaycan xalqı tərəfindən dəstəklənməməlidir.